Anlatır. Üş mi? Üş mü? Bir üç güne kadar üş mü? Yağın içinden sonra da çıkıyor. Azerbaycan halkı kömek destek durar inşallah. Sabahlar zaten bunu ben inanırım ki İnşallah. Yıkılar. İnşallah. Siz de bak mehribanın bakın yüksek alası da vəziyyətinə təl olur. Bak geceler yatanda nəfəs alabilmem. Yerin içinden partlıyor. Yerin içinde dururum. Nənəş nə dersen, nənəş nə dersen tavsu veririm. Aman çok yuxu aparır, ayına bilmir. Nəfəs alabilmem. Çok xayiş eləm. Mən balıma kömək olun. Bak mənim nə atam var, nə anam. Nə bir arka dayağım, nə mehribanın atası var. Kirələrdə qalınam. Bak mənim balama bir tane sağaldım verin bana. Çok xayiş eləyirəm. Çirimdə sağlamışam mən o paralarımı. Siz nəsiz Mehriban? Mehriban sinki yoldaşım nənəsiyəm. İki gün uşağı gətirirəm ki, Mehriban baxma, məktəbə getmir, pis olur. Hər gün düz anası ilə danışsan da, deyir ki, gecəni səhərdən yatmır, boğulmalar çox olur. Nə rahatdır, çox nə rahatdır. Bütün Azərbaycan xalqından kömək istəyirik, dəstək istəyirik. Yuxarıda Allah, aşağıda Azərbaycan xalqı kömək dursun. Anası zülümdən kirələrdə saxlayır. Yetim uşaqdılar, nə ata yox, əmi, dayı, heç kəs yoxdur. Yuxarıda Allah, aşağıda Azərbaycan xalqı kömək olsun. Xahiş edirəm. Azərbaycan vətəndaşlarından xahiş edirəm. Kömək olun körpənizə. Məktəbə getmək istəyir. Sinif yoldaşları tez-tez gəlir, yanında dayanır ki, pis olmasın. Azərbaycan xalqından kömək istəyirik, dəstək istəyirik. Anası zülüm çəkib, əziyyət çəkib, böyüdür kirələrdə. Yaşayışı budur. Bu vəziyyətdədir. Xahiş edirəm. Mərhaba, nətər sən? Yaxşıyam. Özün nətər istəyirsən? Yaxşı. Anam deyir ki, axşamlar boğulman olur. Var onu. İnşallah yaxşı olur. Yardımsever bak, bərdərlər, qardaşlar, ana başlar, o sənə təki müraciət edəmsən, bir gülə, dayılaq, mənə dəstək. Şükür Allah'a ki, bak, üçüncü günə kimi saat dəstək olur. 3000 manata kimi pul yok. Allah'ın izniyle yardım ki, bu paylaşımdan da sonra həmin pul tamamlanar, sənin əməliyyatına lazım olan pul. İnşallah sən de sağ-salama ki, əməliyyat olub gələrsən, İnşallah. Hamı da sevinir inşallah. Sizin yoldaşlarından da yenə gedərsən, məktəbdə təhsilini alarsan, oynayarsan, sən mehriban qızsan, sən gözəl qızsan. İndi bak, birbirlərə yerə nə demək istəyirsən, əmlərə qal. Bütün Azərbaycan xalqına yalvarıram, mənə dəstək olun. İnşallah olacaq, olurlar. Heç kim səni darda qoymur. Kimin əlindən nə gəlirsə, bak, üçüncü gün ananın kartında da baxdım ki, artım var, olur. İnşallah getdiksən də olacaq, ağlama, möhkəm olmaq lazım. Allah böyük Allah. Yaxşı kızım, yaxşı olar Allah olsa. Ben seni çok istedim. Sinif yoldaş. Bir sinif dokunsun seni. Tamam. Şimdi gelmişsen Mehriban'ın yanında ki, Mehriban darbiniz. Tamam. Ne danıştık Mehriban'la, ne oynadınız, ne danıştınız? Oyunlar oynadık, her şey ilerdik. Bak sen de müraciət edemezsin ki, Mehriban'a kömür olsunlar. Bütün Azərbaycan xalqlarından kömək istəyirik. Sinif yoldaşımız Mehriban istəyirik ki, sağalsın, gəlsin bizimlə məktəbdə oxusun. Əlaqsı qızdır. Amma indi evdə qaldı deyə yaxşı oynayacaq. Kömək istəyirik sizdən Mehriban sinif yoldaşımızdan. Gəlsin, o da bizimlə oxusun.
bütün Azərbaycan xalqına, mənim sinif yoldaşıma dəstək olun. O da bizim kimi gəlsin məktəbdə oxusun. O mehriban çox əlaçı qızdır. Xahiş edirəm, köməyin o da gəlsin oxusun bizimlə.